Millət əzər, əzilər də. Kaş millətdə ruh yaşasın. Əyri qəddi düzələr də. Kaş millətdə ruh yaşasın. Qeyrət ruhun gücündədir. Qüdrət ruhun gücündədir. Millət ruhun gücündədir. Kaş millətdə ruh yaşasın. Bu misraların müəllifi sevimli şairimiz Cabir Novruzdur. Poeziyası təbiilikdən, səmimi hisslərdən yoğrulan, ürəyi ilə dili, həyatı ilə əməlləri arasında heç bir uçurum olmayan Cabir Novruz, yaradıcılığa başladığı 50-ci illərin ortalarından ta ömrünün son günlərinə qədər beləcə populyar şair imicini itirmədi. Bütün mövzularda uğurlu şeirlərin müəllifi olan Cabir Novruz hər şeydən öncə vətəndaş şairi idi. Onun nəzərində bütöv Azərbaycan var idi. Parça-parça edilən, didilən torpaqlarımızın harayı şairi təpədən dırnağa göynədirdi. Azərbaycanı sevin. Sevin Azərbaycanı. Bugün odlu sevgiyə onun ehtiyacı var. Sevin odum, ocağım, evim Azərbaycanı. İndiki dərdlərinə eşqimiz əlac olar. Yaraları göynəyir, yaraları sızlayır. Bu millətin qeyrətli oğulları, qızları sevgimiz xilas edər bugün Azərbaycanı. Azərbaycanı sevin, sevin Azərbaycanı. Adını uca tutun hər arzudan, diləkdən. Doymayın, usanmayın onu ana deməkdən. Azərbaycanı sevin, sevin Azərbaycanı. Kürül kürül odlanan evim Azərbaycanı. Dünyada vallah belə talihsiz millət olmaz. Nə qədər saxlayarlar girov Azərbaycanı. Bu qədər bölgü olmaz, bu qədər sərhəd olmaz. Bəs nə vaxt görəcəyik bütöv Azərbaycanı? O həmişə özü ilə üz-üzə dayanıb, qəlbini, duyğularını, taleyini sınaq meydanına çevirib. Həmişə narahat, özündən narazı olub. Hər an sənətin dəlisov tufanlarına, şıdırğı leysanına can atıb, rahatlığı, duyğu xoşbəxtliyini sözlə döyüşdə, əlbəyaxa vuruşda tapıb. Ruhum, təbiətim, şeirlərimdə. Əsil nəcabətim şeirlərimdə. Bütün soyum, köküm, qohum, əqrabam, mənim Oğuz babam, Novruz bəy babam, Mirzəbəy atamın itmiş məzarı, Möhbanu nənəmin ağlı kəmalı, anamın üzünə düşən qırışlar, bacımın qəbrinə yağan yağışlar, həyatdan çox nakam gedən yoldaşım, üç oğlum, üç arxam, üç məsləkdaşım, körpə nəvələrim şeirlərimdə, ömrüm səpələnib şeirlərimdə. Vətən Cabir Novruzun nəzərində Tanrının özü demək idi. Vətən onun üçün aldığı hava, içdiyi su, qoynuna sığındığı ana kimi dəyərləndirilirdi. Bu səbəbdən də şairin əksər şeirlərində vətənin mübarək adına bağışlanan poetik deyimlər var. Bugün bircə dərdimiz var. Vətən dərdi. Hamımızı oda yaxar vətən dərdi. Dava gedir torpağımda, şəhid olur yurdumuzun yüz-yüz mərdi. Vətən dərdi qabağında əfsanədir çörək dərdi, yemək dərdi, gödən dərdi. Bugün bircə dərdimiz var. Vətən dərdi. Vətəndən sonra Cabir Novruzun yaradıcılığında geniş yer verdiyi müqəddəs mövzulardan biri də ana haqqında olan nəğmələrdir. Gəncliyindən ömrünün sonuna kimi anasının ünvanına yönətdiyi bütün şeirləri bütövlükdə Azərbaycan qadını haqqında deyilmiş ən səmimi və mənalı əsərlərdir. Bu şeirlərin sayı çoxdur. Cabir Novruz yaradıcılığında ana elə bir möhtəşəm yer tutur ki, heç kəsə oxşamayan bu xilqətin qarşısında dönə-dönə baş əymək istəyirsən. Ay ana, düşürsən tez-tez yadıma. Təzədən dönürəm, uşaq oluram.
dizinə baş qoyub bərk-bərk yatıram. Bütün qayğılardan uzaq oluram. Görürəm çiynində yenə də çarşaf. O başdan durmusan sübh namazına. Əlində o ulu müqəddəs kitab, yenə üz tutmusan göylərə. Ana, ana, qurban ol dualarına. Onların sehrini çox görmüşəm mən. Elə körpəlikdən, ana, ay ana, onların sehri ilə böyümüşəm mən. Sağlığında qiymətini ala bilməyənlərin, haqqı tapdananların, min bir ləkə vurularaq zindanlar küncündə işığa həsrət qalanların haqqını qaytarmaq üçün sağlığında qiymət verin insanlara harayı ilə minlərin, milyonların qəlbində ümid, inam tonqalı qaladı. Sadə, lakin inandırıcı, adi, lakin təsirli dedi. Elə dedi ki, ilk andan insanlar bunu bir şuar kimi, Azərbaycan poeziyasının Cabir Novruz həqiqəti kimi qəbul edib dəyərləndirdilər. Bir arzum var, ay adamlar, qoyun deyim. Sağlığında qiymət verin insanlara. Yaxşılara sağlığında yaxşı deyin. Sağlığında yaman deyin yamanlara. Yalnız, yalnız sağ olanda hər kəs əsil qiymətini bilər onda. Bu sözlərim düz olmasa, töhmət edin. Sizdən rica eləyirəm milyon kərə, şairlərə sağlığında hörmət edin. Sağlığında heykəl qoyun ölməzlərə. Nə yaxşı ki belədir. Əbədi ayrılığın rüzgarları, onsuz keçən illərin soyuqluğu bu böyük şairin qəlblərimizdə ocaqdığı abidəsinə yaxın düşə bilməyib. Ədəbiyyatımızda və yaddaşımızda daim yaşayan Cabir Novruz həmişə şeirlərindən boylanacaq.